Bildiyiniz kimi seçkilərə sayılı saatlar qalıb. Azad Xəbərin sualı belədir. Seçkilərin ədalətli keçəcəyinə inanırsınızmı? Seçkilər ədalətli keçiləcəyinə inanırsınızmı? O açığı desəm, yox. Bəs necə səs verirsiniz, ədalətli keçiləcəyinə inanırsınız? Hüququna istifadə edirəm. Namizəd seçimi hüququna istifadə edəcəm. Bəs seçkilər ədalətli keçiləcəyinə inanırsınızmı? Bəli, ədalətli keçiləcəyinə inanıram, həm də İlham Əliyevə səs verəcəm. Vallahi seçkilərə inamım yoxdur. Mən getsəm də, getməsəm də heç bir əhəmiyyəti yoxdur. Ədalətli keçiləcəyinə inanmırsınız? İnanmıram. Yaşımızın vaxtı keçib, bizim dövlət vəziyyətində nə olsa getməliyik, eləməliyik də biz. Ədalətli keçiləcəyinə inanırsınız? Bəli, inanırıq, nədir? Mütləq. Bu seçkilərə ədalətli keçiləcəyinə inanırsınız? Sözsüz inanıram. Yəqin ki, mütləq. İnanıram. Yəqin ki, ulduz olar. Biləcəyəm, əlbəttə. Bu seçkilərə ədalətli keçiləcəyinə inanırsınız? İnanıram. İnanıram, amma nə bilək. Elə insafları olsun, özləri bilsinlər ki, yaşayış tərzimizi kim yaxşılaşdırır, kim... Yəni, bilsinlər də. Mən şəxsən bilirsiniz də kimə səs verəcəyim. Yəni, mən İlham Əliyevə səs verəcəyim. Səs verəcəyim, inşallah. Seçkilərə ədalətli keçiləcəyinə inanırsınız? İnanırıq, nə inanmırıq ki? Bəli. Seçkilərə ədalətli keçməyə inanırsınız? Deyə bilmirəm, valla. Hələlik bilmirəm, deyə bilmirəm, yalan deyirəm. Bəli. Ədalətli keçməyə inanırsınız? Xeyr. Sadəcə səs verməyə inanırsınız? Ötə ki. Ədalətli keçməyə inanırsınız? 100%. Əlbəttə, İlham üçün səs verəcəm. Hə? Seçkilərin ədalətli keçməyə inanırsınız? Hə, bilirsiniz, mən xalq üçün deyəm. Həmişə görəm ki, xalq kimi seçir insanlar və belə qərara gəldim ki, yalnız məncə İlxama səs verəcəklər, mən də onların içində. Hamı necə biz deyiləncənə? Seçkilərə ədalətli keçiləcəyinə inanırsınız? Bəli, onun şəffaflığına da inanıram, hər şeyinə də inanıram. İstifadə eləməyəcəyik. Nə bilim? Keçən artıq iki seçkilər olub, ikisində də məlum məsələdir kim idi qalib. Amma bu dəfə, belə deyək də, əvvəlki illərə nisbətən daha aktiv idi müxalifə. Düzdür, çox şeylə sadlandı. Düz olan millətin hamısı bilirdi orada deyilənləri, Cəmil Həsənliyin deyilənləri, hamı bütün millət bilir. Sadəcə onun bir nəfər lazım idi ki, deyən olsun. Onu da çıxdı, dedi, o bəzi yatmışlar da vardı ki, ASTV-nin o nağıllarına inananlar, ASTV-nin nağıllarla yatanlar vardı ki, onlar da ayıldılar. Onlar da gördülər ki, sən nə belədir? Təsəmmə, buna istifadə etsiniz? İstifadə eləyəcəm. İnanıram. Əlbət ki. Ədalətli keçiləcəyinə inanırsınız? Yaşayalıq görərik. Yəqin ki, keçər ədalət. Edəcəm inşallah. Ədalətli keçiləcəyinə inanırsınız? Səs verək görək nə olacaq? Səs verəmədə bəli. Seçkilərə ədalətli keçiləcəyinə inanırsınız? O qədər də yox. Necə anı, gedib seçkiyə iştirak eləyəcəyik də. Bəs ədalətli keçiləcəyinə inanırsınız? Əlbəttə bəs, nə təzə şeydir, həmişə belə olub, həmişə də yaxşı olacaq. İnanıram. Eləyəcəm. Ədalətli keçiləcəyinə inanırsınız? Bəli, həmişəki kimi. Bəli. Seçkilərdə ədalətli keçiləcəyinə inanırsınız? Bəli. Edəcəyik. Ədalətli keçiləcəyinə inanırsınız? Keçəcəyinə inanırıq. Eləyəcəm. Ədalətli keçiləcəyinə inanırsınız? Seçkilərdə ədalətli keçiləcəyinə inanırsınız? İnanıram. Səs verməyə hüququndan istifadə edəcəksinizmi? Yəqin ki, istifadə edəcəyim. Bu hüququm varsa deməli istifadə edəcəyim. Bəs seçkilərin ədalətli keçiləcəyinə inanırsınızmı? Təbii. Səs vermə hüququndan istifadə edəcəksiniz? Bəli, bəli. Seçkilərin ədalətli keçəcəyinə inanırsınız? İnanıram, bəli. İnşallah Allahın köməyini eləyərik. Seçkilərin ədalətli keçəcəyinə inanırsınız? Yəqin ki, ədalətli keçər də. Yəqin ki. Bəli. Seçkilərin ədalətli keçəcəyinə inanırsınız? Əlbəttə inanırıq. Neçə illərdir keçir onsuz da belə. Bunu hər kəs bilir. Neçə illərdir ədalətli keçir? Bəli, bəli, bəli. Heç bir problem yoxdur. Eləyəcəm. Seçkilərin ədalətli keçəcəyinə inanırsınız? Seçkilərin ədalətli keçməsinə mən inanıram. Azərbaycan xalqı əvvəlki xalq deyil. Azərbaycan xalqı öz düzgün seçimini eləyəcəkdir. Mən belə ümid varam ki, hər şey əmin-amanlıqla, düzgünlüklə, kimin ürəyində kimə səs verəcək, ona səs verəcəklər. Ola bilsin, istifadə eləmək. Seçkilərin ədalətli keçiləcəyinə inanırsınız? Bəlkə də, ola bilər.
Yox, rayon qeydiyyatındayım, onun için de etmeyeceğim. Var da haqqınız, istifadə edə bilərsiniz. Bəli, istəsəm edə. Seçkilə ədalətli keçəcə inanırsınız? Xeyr. Səs vermə hüququndan istifadə edəcəksiniz mi? Bəli, mən. Seçkilə ədalətli keçəcə inanırsınız? İnanırım. Səs vermə təlimindən gələm. Səslərin ədalətli keçəcə inanırsınız? Seçkilə. Ha, inanıram, bəli. Əlbəttə ki, istifadə edəcək. Seçkilə ədalətli keçəcə inanırsınız? Yox. Niyə? İnanmıram da. Səbəb ki, həmişəki kimi də, həmişə necə olur, indi də elə. Həmişə inanmıram ki, şey olur. Ədalətli olur. Bəli, bəli, bəli. Seçkilərin ədalətli keçəcəyinə inanırsınız? 100%. Səsvermə hüququndan istifadə edəcəksiniz? Xeyr. Niyə? İstəmirəm. Bəli. Seçkilərin ədalətli keçəcəyinə inanırsınız? İnşallah. Birləyəcəm, bəli. Seçkilərin ədalətli keçəcəyinə inanırsınız? Vallahi İnanmıram ədalətli keçməsinə. Niyə? İnanmıram da dedim. Səbəb var. Bir şey də qutardı da, qoxdu. Başqa sözüm, söhbətim var. Niyə səbəbini soruşun? Hə? Səbəbini soruşun. Niyə inanmıram? Ay, heç vaxt keçirilməyib, bizim olmuyor. Ne diyeceğim? Seçkilə ədalətli keçirə inanırsınız? Oranı nə bilək, Allah bilirsin, temelim. İnanırsınız, səbəb? Əşi, nə bilmi? Ədalətli keçirdi Azərbaycanda, hər şey ədalətli olur bizdə. Əlbəttə. Səs verəcəm də, istifadə edəcəm bəli. Seçkinə ədalətli keçəcəyinə inanırsınız? Yox. Səbəb? Səbəb üçün həmişə kimi elə mənfiləşmiş saxsalaşacaq. Səs vermək hüququndan bəli istifadə edəcəm. Tələba, tələbə olduğum kimi ənə götürür istifadə edəcəm. Seçkinlərin ədalətli keçəcəyinə inanırsınız? Hər il keçirdi, şimdi bu ildə indi səs edə 4 ildən bir olur. Yəni inşallah, yəqin ki, yaxşı olar. Mən heç kimə səs vermə. Ədalətli keçəcəyinə inanırsınız? İnanıram ben, mənim burası ne işim var orada? Mənim vaxtım yoxdur. Hüququndan istifadə eləməyəcəm. Yox. Sağ ol. Verəcəm kimsə aparacaq da. Sağ ol.